Azerbaycan da ola bilsin belə addımlarla dünyaya göstərmək istəyir ki, qardaş, biz qanın tərəfdarı deyilik. Biz müharibənin tərəfdarı deyil. Biz ölümün, itimin tərəfdarı deyil. Bak, bir adam kimi gəlmiş, otur qabağımızda söhbət elə. Bu da başlayıb məndən danışmağa ki, qazımızı kəsin, suyumuzu kəsirsiniz, muzu. Güya ki, bunun torpağına gedən qazı kəsir. Sənin torpağın var, Qaraçı. Yəni bu məsələdə artıq Azərbaycan da danışıqları dayandırmalıdır. Xatırlayırsınız müharibədən qabaq da Azərbaycanın retorikası belə idi ki, mənasız danışıqların heç bir faydası yoxdur. Nəticəsiz danışıqlardan Azərbaycan bezib və artıq əmələ keçməyə baxdı. Və bizim də indi artıq 2 ildən artıqdır. 2 ildən artıq biz nəyi danışaq? Bir qarış. Baxın, 2 ildə Azərbaycanın xeyrinə bu 10 noyabr razılaşmasından da bir fayda olub mu? Ben məsəl üçün nə bilim, bir gramlıq fayda əldə eləmişikmi? Ruslar gəlib öz yerləşiblər, ermənilər yerləşib, ermənilər yurt yuvası alır, ermənilər orada park tikir, ermənilər orada nə bilim şəhər salırlar, nə bilim orada polisini yaradırlar, ordusu. Azərbaycan nə edib? Azərbaycan bax bu son 2 ildə bu 10 noyabr razılaşmasından bura Azərbaycanın əldə elədiyi nədir? Azərbaycan Laçı yolunu verib onlara, düzdür? Və Azərbaycan nə əldə edib? Hani Azərbaycanın qərb hissəsindən Naxçıvanı birləşdirəcək kommunikasiya xətləri, o yollar, dəhlizlər hanı? Azərbaycan əhalisinin ora geri qayıtması məsələsi hanı, Azərbaycanın o minalardan təmizlənmək üçün xəritələr hanı, düzdür, həmin ərazilərin xəritələri hanı, Azərbaycana aid və yaxud silahlı birləşmələrin oranı tərk eləməsi məsələsi, Azərbaycanın marağında olan 10 noyabr razılaşma heç bir bənd icra olunmuyor. Və Azərbaycan da oturub ancaq tələb eləyirlər. Lavrov gəlir, tələb o tələb eləyir. Lavrov kimdir bizdən tələb? Sən buraxılış məntəqə, sən kimsən? Biz qoyuruq, xoşuna gəlir, budur xoş. Deyir, gizlətməli bir şeyin yox, soğan yeməm sənin için niyə yanır? Sən əgər mənim o kamazlarla, o maşınlarla oradan silah daşımayacaqsansa, niyə narahatsan buraxılış məntəqəsindən? Mən bilməliyəm də ərazimə kim buraxıram da? Düzdür? Məsələn, Fransanın prezidentliyə namizədliyini nə itazmışdı Qarabağda? Fransanın prezidentliyə namizədliyi gəlib Qarabağda Azərbaycan ərazisində Azərbaycanın Xarici İşlər Nazirliyinin, Azərbaycan Sərhəd Qoşunlarının, Azərbaycan Gömrük İdarəsinin xəbəri olmadan gəlib Azərbaycan torpaqlarında şəkil çəkdirir, orada görüşlər keçirir. Fransanın prezidentliyə namizədliyi. Ya bu nə deməkdir? Onda sabah kim istəyirsiniz gətirin. Bütün dünyada terrorçular gətirin, yığın Qarabağa Laçın yolundan. Deyin ki, burada biz keçirik. Hansı dövlət bunu özünə qəbul eləyir? Hansı dövlət özünə qəbul eləyir ki, onun nəzarəti olmadığı bir yol versin, o yoldan da kim nə istəyir gəlsin keçirsin. Amerika, Meksika ilə öz arasında divar tikib, divar, sözün həqiqi mənasında. Meksika ilə, hələ Meksika bunlara torpaq iddiasında deyil, sadəcə olaraq o miqrantlar filan. Divar tikir, sözün həqiqi milyardlarla pul ayırıb divar tikir. Finlandiya, Rusiya ilə öz arasında divar tikir. Amma bizə deyirlər ki, sənə düşmən olan, səni soyqırım eləyən, 30 il torpaqlarını işğalda saxlayan terrorçulara yol ver. Bu dünyanın, bilirsiniz, ikiyüzlülük bir tərəfi. Bu, nə bilim, bizi nə yerinə qoymaqdır bu? Yəni, biz niyə dözməliyik buna? Nəyə görə dözməliyik buna? Sizcə, ruslar elə gəlib burada ermənilərə görə ölməyə hazırdır? Ya fransızlar gəlib ermənilərə görə ölməyə hazırdır? O da Ukraynada elə ölməyə hazırdılarsa, fransızlar geçsin Ukraynada ölsünlər də Ukraynalılara görə. Ukraynalılar onların zibilinə düşüb də rusların. Düzdür ya, yox. Yəni, rusların təzyiqinə Avropanın zibilinə düşdü, getdi. Yəni, bu məsələdə Azərbaycan risk almaq. Aldı. Düzdür, böyük riskdir, yəni təhlükə var, təhdid var, amma Azərbaycan iqtidarı. Sənin orada bizim əzəli və əbədi torpaqlarımızdır, biz buradakı terrorlar təmizləməliyik. Qətiyyəti görsələr, Rusiyası da, Fransası da, Amerikası da, qətiyyəti görsələr, hamı qəbul eləyəcək. Necə ki, sentyabr əməliyyatı oldu, qisas əməliyyatı sentyabrda. Bax, elə bir əməliyyat göstərilməlidir, hamı yerini bilməlidir. Hamı yerini bilməlidir ki, bura Azərbaycan torpağıdır. Və bəyanat verilməlidir. Mənim torpağımda Azərbaycan dövləti bayrağından başqa heç bir bayraq dalğalana bilməz. O kimdir arsağın orada hər binanın başına bir dənə axmaq bayraq sancıblar ki, bura dövlətdir, filəndir. Və yaxud da ki, həmin ərazilərə niyə Ermənistandan qaz gəlməlidir? Həmin ərazilərə niyə Ermənistandan elektrik gəlməlidir. Düzdür, Ermənistan kimdir ki mənim ərazimə qaz versin, filan versin. Mən, yəni
biz inşallah verəcəyik Zəngəzura da qaz verəcəyik, Göyçəyə də, Basarkeçirə də, ora Azərbaycan əraziləri olacaq. Bax indi o kim taxtabaşlar var, başı yulmuş müstəmləkə aydınları, lağ elə, Zəngəzur filan qardaş, elə bunların ümidinə qalsaydı Azərbaycan indi nə bilim haraydı? Azərbaycan yox idi bəlkə də. Rusiyanın bir hissəsi idi, İranın bir hissəsi idi. Yəni Zəngəzuru da alacağıq Allahın izni ilə, Basarkeçirə də, Göyçə mahallında sadəcə belə anlarda qətiyyətli olmalıyıq, ordumuza güvənməliyik, xalqımıza güvənməliyik, millətimizə güvənməliyik. Mən iqtidarı da buradan çağırıram. Heç olmasa ritorikalarını sərtləşdirsinlər birinci mərhələdə. Zaten dünən də Xarici İşlər Nazirliyimizin səfirlərimizdə bir sərt bəyanatı oldu ki, biz bu addımları bildiyimiz qaydada qarşılamalı. Müdafiə Nazirliyinin açıqlamaları oldu. Bəli, bəli, bəli. Yəni öhdəliklərinizi yerinə yetirmirsiniz, bu separatçılar buradan təmizlənməyəcəksə artıq daha da bir dəfəlik sərt tədbirlər görüləcək. Yəni son yani, belə demək mümkünsə artıq demək olar ki, sonuncu xəbərdar. Yəni bu belə belə də qəbul olunmalıdır və nəticə də əldə olunmalıdır. Bizim artıq dözmək limitimiz yoxdur. Biz bitirməli, biz oraları tikməli, oralarda məskunlaşmaq. 2021-ci ildə istehsal olmuş erməni, baxın 2020-ci ilin noyabrında biz atəşkəs imzalayırıq ki, yəni bitdi də, müharibə bitdi, düzdür, kapitulyasiya imzaladılar filan. Yaxşı, necə olur ki, 2021-ci ilin istehsalı olan mina ilə bizim əskərimiz gedib şəhid oldu. Demək ki, bu imzanı atandan sonra istehsal olunan minaları o Laçın yolundan gətirib neyini mənim ərazimdə bastırıb. Torpaqlarımı çirkləndir və dünyada minalarla ən çox çirklənmiş ərazilər birinci yerdə Azərbaycandır. Bilirsiniz o 1 kvadrat metrin təmizlənməsi dünyada nə qədər maliyyə əldə, nə qədər zaman itkisidir, maliyyə itkisidir. Bax biz 2 ildə o ərazilərə qayıdıb yurt yuva sala bilmirik. Çünki nəyi harda şərəfsizcəsinə su quyularına, qəbirsanlığa, yəni sən ay şərəfsiz bu minanı ordunun əleyhinə, hücumun əleyhinə filanə bastırarsan, qəbirsanlığa niyə mina bastırmısan? Sadə vətəndaşa bula terrorçu kapaldılar. Terrorçudurlar. Bakın bina tikilinin içine bastırırlar. Evin bilirsiniz de ya bu sırf mülki halinin kırılmasına, soykırımına hesaplanmış addımlar. Ama bize ne dünyaya ne deyirlər? Ha, Azerbaycan bizi burada köçürtme istiyor ve bununla da soykırım eləyəcək bize. Köç soykırımı da köçürtme məcbur köçkünde soykırımın bir hissəsi. Kardeş ben seni istemiyorum öz arazimde. Ya sen beni kabul eləməyəndən sonra necə qal? Siz təsəvvür edirsiniz Amerika'da mesela fikirləşin hansısa bir ştatda Kaliforniya'da bir 50 min adam çıxıb deyir ki biz Amerika dövlətinin qaydalarını, konstitusiyasını qəbul eləmirik, biz ayrıca dövlət quruq, icmayıq, burada yaşayırıq, heç kim də bizə dəyməz. Belə şey mümkündür. Rusiyanın özündə, Fransada harda var belə bir nümunə? Biz bu bizə çatanda dünyanın bütün qaydaları, qanunları, beynəlxalq hamısı alt üst olur. Ha, belə bir şey ola bilməz axı. Və biz qətiyyətimizi göstərməliyik. O mən bayaq da dedim. Biz deyir Kərbəlay bunların nazından çox oynayırıq. Yəni bunların nazından oynamaq lazım deyil. Bunlara görə heç kim gəlib nə Rus Erməniyə görə gəlib vuruşacaq, nə Fransız vuruşacaq, nə Amerikan vuruşacaq. Sadəcə elə qorxma, qorxma deyib necə ki Ukraynalılar qabağa verdilər, indi qırdırırlar Ukraynalıları. Elə də bunları qırdıracaqlar. Sadəcə bizim əlimiz it qanına batacaq.